Aynen. Salam dəyərli izləyicilər, hər birinizin, hər vaxtınız xeyir olsun. Gəncə qoyun bazarı, qoyun və keçi bazarı. Gördüyünüz kimi o belə bir-birindən gözəl. Keçilər, səpişlər. Deməli, bu bir-birinə gözəl keçilər. Azərbaycandan qıraqda yaşayan qardaş bacılarımıza da Gəncə şəhərinə salamlar olsun. Qərib qürbətdə yaşayan qardaş bacılarımıza eşq olsun. Gəncə şəhərindən hər birinizə salamlar olsun. Gördüyünüz kimi o belə keçilər, qiymətlər də sorsa yiyir. Pariz bazarının olsun qadana. Səpişlərin neçə ilə dətə? Ən baləcəsi neçə ilə də qiymətləri. Qarda, səpişlər 120 manat, 130 manat, 80 manat, hər qiymətə var. Hər qiymətə var. Və yeşə keçilər neçə ilə dətə? Son keçiləri. Qardaş, bir saniyə keçirəm, neçə ilə dətə? Saniyələr balalıdırlar. Neçə dətə balalı? 450 ilə də saniyə. 450 manatə. İnəkdirlər. Bu neçədir? O 300 manatə. 300 manatə. Həm balalı keçilərdən var. Balalı keçilər neçə? 200-dən başlayır. 270-280 kimi, 200 manatdan başlayır, 270-280 kimi. Pariz qardaşının nömrəsini deyəcək. Ya özünün deyək, fərqi yox. 050 050 273 90 54 Xeyli bazarınız olsun. Sağ olun. Allah bazarınızı versin. Bazarın olsun. Neçə dətə bu quzular, erkək quzular? Erkək quzular 300 manat. Qurbanına qalıb edir də bunlar? Bəli, qurbanına qalıb edir. Var qapında bunlardan? Var. Belə mi onun neçə kilat olar? 18. 18 kilat. Nömrə deyə bilərsən? Hə, ne demək? Dedə. 578. 578. 578. Aha. 43-78 Hansı bölgə? Samux rayonu. Samux rayonu. Allah bazarınızı versin. Deməli, bu belə çəkişlər. Qardaş, bazarınız olsun. Nətəsiz qadınım. Neçə ilə başlayır əsəb çəpişdə, yoxsa anabaladır bunlar? Anabala satır. Neçə dətə anabala? Anabala 230 manatda. 230 manatda. Və yuxarısı? Elə seçmə də verərsən 240 ilə, 250 ilə. Seçmə də verərsən 240 ilə, 250 ilə. Və mənim çəkdiyim çəkilişlə zəng edib gəlsələr. Sənin xətrinə aşağı olar.
Mən xətirəm üçün aşağı olan Allah xətirini xoş eləsin, qardaş. İçində ərəb keçiləri də var, yoxsa bu ərəblə qaçıqdırlar? Qaçıq balalardır. Qaçıq, ərəblə qaçıq balalardır. Hansı bölgədə də? Tərtər, qəhrəman tərtər. Bir dənə nömrə deyə bizə. 051 051 932 2254 932 2254 22 54 54 Xeyli bazarın olsun. Deməli, dəyərli izləyicilərimiz, o belə şəhlər. Qadar olsun, qadınam. Neçə dətə bu heyvanlar? 330. 330-a. Quzular da sizindir. Bunlar neçə ilə dətə? 2000 bina olur. Nə axtarıb təbii. Nə vallahi. Axı da sağ salam verə bilməyəcəm. Baba sağ salam verə bilməyəcəm. Dədə bu heyvanlar neçə ilə dətə qiymətləri? 13 yaşında. 1-ci, 2-ci, 3-cü heyvanlar. Bu da mənə görsəbim bax. Heyvan için hələ zəyibi budur. Heyvanın samuqdadır, fermadadır. Kapınız da var da. Bəli, bəli. Nə qədər istəsən. Eşək quzularınız da varmı? Eşək quzu, yox. Eşək quzu payız olur. Tutun, hərəmiz burası. Ədur, dur, ayaqa da, nə? Bu heyvanlar da sizində, tə? Bula da sizində, o da. Heyvanın ki, soyca qaçdı. Get qoyun tükəti bura. Bula da sizində. Hə, hə, bula qalan. Quzulu qoyunlar neçədir? 450 manatdır. 450 manat. Tək quzulardır. Bunlar da birinci, ikinci qarını doğmuş heyvanlar. Birinci, ikinci, üçüncü qarını doğmuş heyvanlar. Bax, çoxu bab elədi. Balası da bab erkək. Quzular içəyək. Nömrəm də 050. Hansını? 450 manat. Nömrəm 050, 459, 459, 74, 24. 74, 24. Bölgə, hansı bölgə? Samuq rayonu. Bunlar da sizində bu heyvanlar? Yox, yox, bunlar da. Allah bazarınızı versin, qardaş. Allah rızanızı versin. Bu beləcə quzular kimi. Qoyunlar belə Dostum, bu quzular neçə ilə də ətə? Sən əkə bu quzular səndə ətə? Neçə də ətə bu quzuların biri? Baləcələr. 115 manat. 115 manat. Qardaş, bunlar neçəndi qarındır? Birdən üçə kimi qarın. Birdən üçə kimi. Boğazdırlar da hala. Bəli, yerini yetiklər var, deyəm, 17. Neçə iləndi qiymətləri? Çom belə 350 manatdır. Çom götürürsa 350 manatdır. Qapınız da varmı heyvanlar? Bəli, var. Eşək quzun varmı et? Olur. Nə qədər var təxminən? Var, çoxdur, 20 dənə var, toxumu var. Bizim bir izləyicimiz var, 100-150 dənə eşək quzu istəyir. Ha, belə deyəm, bu quzular boyda, bu 4 dənə var, onu boyda. 100-150 dənə quzu istəyir. Nömrə deyək, sən bizə, izləyicimiz elə qoy sənlə. 051. Nə olur, 51? 674. 674. 47-30.
47-34. Bəli. Hansı bölgə? Ağzabədirəm. Allah bazarınızı versin qardaşım. Uzanınızı versin. Bazarın olsun qardaşım. Neçədir bu quzular? 350 manat. Nə qədər ətləri var ətəklar? Ha? Nə qədər ətləri olar? 22 kilo. 22 kilo, 350 manat, hə? Qapanla versən, yoxsa belə diri çəkinlə? Diri çəkinlə. Diri çəkinlə. Hansı bölgədən gətirsiniz? Hansı bölgədən gətirsiniz? Daş Kəsən. Daş Kəsən, eşq olsun Daş Kəsəndəki izləyicilərimizə. Ömrə deyə bilərsən, nə təbii cəhəm? Nəyə? Bir başa izləyicilərimiz səndən əlaqə saxlasın. Qurbanlıq quzulara görə. Bu nə tədiyiz, hamur? Bu nə tədiyiz? İstəsən nömrə deyə bilərsən, istəməsən də can sağlıq. Heçlə, Allah bazarınızı versin. Quzular da sizindir. Bazar olsun, qardaş.